Salam, mövzu üzrə modellər 1-ci qrup 2004-2024 model test bankından nömrə 4 kimya rabitə 1-ci qrup modelinə baxacağıq. Birinci sualda bir hansı orbitallar xlor-xlor rabitəsi əmələ gətirir? Xlor bilirik ki, 3s üstü 2, 3p üstü 5 elektron quruluşuna malikdir və xlorun fikir verin, rabitə yaradan tək elektronu p yarım səviyyəsində olur. Görürsünüz, bax bu p yarım səviyyəsində. Ona görə xlor rabitə yaradarkən p orbitalından istifadə edir və burada iki xlorun arasında örtülmə olduğu üçün xlor-xlorla örtülmə verdiyi üçün p orbital örtülməsi olacaq A variantı. Deməli, ikinci halda burada donor akseptordur. Donor burada oksigendir. Digərində də donor azotdur. Donor sözündə O-nu var idi. Deyirdi donor görəndə oksigen, azot götürə bilərsiniz. Bu formulda eyni, bax, bu karbondur, bu hidrogen, yox, başlayın. Bu oksigendir, bu da azotdur. Yəni, nəzəriyyədə yəni birbaşa belə də verilir bu. 4. Molekulunda kovalent rabitənin sayı ion rabitənin sayından 2 dəfə çox olan maddələr. Məsələn, kalium sulfatda kovalent rabitələr, ion metan indeksi valentidir. 2 ion var burada. Kovalent rabitə 4 vur 2, 8 ümumi rabitədən o 2 dənə ionu çıxırıq, 6 kovalent var. Və yaxud da mərkəz atomun oksiləşmə dərəcəsi mi deyim, valentliyi mi deyim, kovalent rabitənin sayına bərabər olur. Yəni, burada 6 kovalent 2 ion var. Məsələn, ikinci formulda kükürt 4 valentlidir, müsbət 4. 4 kovalent, 2-1-in 2 ion var. Ona görə kovalent ionun 2 dəfə çoxdur. Bu olacaq. Alüminium 1 valentlidir, 3 ion. Fosfor burada 5 valentlidir, yəni müsbət 5-dir. Həmçinin belə də görə bilərsiniz. Kovalent ionun 2 dəfə çox deyil. Sonuncu formulda müsbət 4, 1, 2-1-in 2 ion, 4 kovalent. Bu da eləyir. Cavab 2 və 4, 2 və 4 A variantı. Sonra yenə kovalent və ion rabitəsi hangisidir? İon dediyimiz kimi metalın indeksin valentinə vurduq. 2 ion var. Kovalent burada, bayaq dedim, müsbət, məsələn, fosfor burada tapsaq 5 valentli və ya müsbət 5-dir. Tuş duzlarda hidrogeni də ona qatırıq. Yəni 5 plus 1, 6 kovalent var. Və yaxud da metal oksigenin indeksin valentinə vuruq. Ümumi 8 ümumi rabitə var. 2 də ion hesablamışıq. Bu 2-ni ionu buradan çıxsız 6 kovalent qalacaq. 2 və 6 E variantı. Sonra hansı maddəyə cütün birinci molekulda rabitənin polyarlığı ikincidən azdır? Rabitənin polyarlığı elektromənfiliyi fərqinə görə bax. Yəni birincidə ikincidən azdır. Yəni artsın da. Biz bilirik ki, H4-da iodun elektromənfiliyi xlordan daha azdır. Deməli, birincidə polyarlıq da az olacaq. Və yaxud siz bunları belə qrup üzrə düşsəz, H xlordan H ioda doğru, yuxarıdan aşağı elektromənfilik azalır. Deməli, polyarlıq da azalacaq, deyə bilərsiniz. Bu düzdür. İkinci, NH3, PH3. Belədir. Yuxarıdan aşağı elektromənfilik azalır, polyarlıq da azalır. Deməli, bu birinci ikincidən çoxdur burada. H2S, H flor. İndi bunlar. H2S durur burada dövr sistemində, H flor durur burada. İndi bunu necə müqayisə edək? Kükürt və florun elektromənfiliyinə görə. Bilirik ki, ən elektromənfi element flordur. Yəni, florun hidrogenlə birləşməsi daha polyar olacaq. Elektromənfilik fərqi daha böyük olacaq. Ona görə bu da doğrudur. H xlor, H brom baxsaq. Brom aşağıdadır H xlordan. Deməli, elektromənfilik azalır, polyarlıq da azalır. Ona görə bunu götürməyəcəyik. Cavab 1 və 3 C variantı. 7. Halogenlərin oksigenli turşularının ümumi formuluna əsasən HXON plus 1 halogenin oksiləşmə dərəcəsini müəyyən edin. HXON plus 1 X halogenin oksiləşmə dərəcəsini istəyir. Hidrogen müsbət 1, oksigen mənfi 2-dir. Halogen də X deyək. 1 plus X üstə gəlsin. Deməli, daha doğrusu mənfi olduğu üçün bura mötərizəsi minus
2n minus 2 bərabərdir 0. Bunu da biz x-i hesablamalıyıq da. X-i hesablasaq x bərabər olacaq. 2n sağa keçsə müsbət olacaq. 2n plus 1 olacaq. C variantı. Adi riyaziyyatdır. Sonra 8. Sxemə əsasən NMK yüklərin cəbri cəmini hesablayın. Burada hardan başlayaq ki, Allaha xoş getsin, K-dan başlamaq daha yaxşıdır. Həmişə də nə demişik? Buradan buranı çıxın, bərabər bura alın. İşarəni nəzərə almaqla. Yəni K çıx müsbət 4 bərabərdir 0 desək, K bərabər olar müsbət 4-ə. Bu mənfi eləyəcək. Elə bir K minus 4 olacaq. Gəlib sağda keçsin K plus 4. Bu müsbət 4 olur. İndi M-lə M-ə görə baxaq. M çıxılsın mənfi 2 görsün işarəni nəzərə alıraq. Bərabərdir müsbət 4. Bu burada müsbət olacaq. Sağa keçəndə mənfilənəcək. M bərabərdir müsbət 2 olacaq. N çıx mənfi 4 bərabərdir müsbət 2. N də bərabər olacaq. Burada müsbət, sağa keçəndə mənfi 2 olacaq. Mənfi 2. İndi bunların cəmini istəyir. Bununla bu toplamda sıfırlanacaq. Müsbət 4. Hani A variantı. Deməli, xromo 4 2 mənfi elektronların sayı bərabərdir. Oksigenlər burada fərq yaratmır. Yaxşı. Xromda 24 elektron var. 2 mənfi o deməkdir ki, normaldan 2 elektron çoxdur. Yəni bu 2 mənfinin də elektron hesabında bunun üstünə gələcək. Yəni 26 deyə bilərik. Burada 26 olması üçün manqan 55-dir. Bağışlayın, ayrı 55-dir. Proton sayı 25'dir. Yəni normal, neytralın 25 elektronu var. N də gərək mənfi 1 olar ki, cəmləyəndə 26 olur. İndi manqan 4 buradan tapdıq ki, mənfi 1'dir. 1 mənfi, yəni permanganat qalıqıdır. Kalsium 2 müsbət, 2 valentli olduğu üçün bu formul düz olmaz. Natrium 1 valentli olduğu üçün manqan 4 də 1 mənfi, yəni 1 valentli, 1 mənfi, müsbət 1 mənfi 1, bu doğrudur. Kalium xeyr, bura 2 gəlibsə deməli bu 2 mənfi olub, bu yanlışdır. Alüminium 3 müsbət, bu da mənfi 1, bu doğrudur. 2 və 4 B variantı. Hansı molekularda həm bu, həm də bu var? Bu PP örtülməsindən yaranan sigmadır. Bu PP örtülməsindən yaranan pi'dir. Yəni pi olsun. Xlorla xlor arasında 1 qat var. Bu olmaz. Azotla azot arasında 3 qat var. Müasir nəzəriyyələrə görə, məsələn, azotun burada sigması var. Sigması azotun sp örtülməsindən yaranır deyir. İndi bizim kitablar hələ də pp'də qalıb yəqin ki, məcbur azotu götürəcəyik burada. Pi bu 88 şəklində örtülmə pi rabitə deməkdir və burada da biz 3 qatdan 2 dənə pi görürük. Onu götürəcəyik. Hidrogen hidrogen arasında rabitə 1 qatdır. Yəni burada pi yoxdur. Üstəgəl hidrogen hidrogen örtülməsi SS örtülmədir. Cavab yalnız 2B variantı olacaq. 11-ci sual. Propan molekulunun hansı orbital örtülməsindən? Propan molekulunda karbon atomları arasında gördüyünüz bu rabitələr var. Burada karbon atomları arasında sigmalar. Ümumiyyətlə üzvü birləşmələrdə karbonu sigmanın hibrid orbitalı vasitəsilə yaradır. Yəni burada karbon-karbon örtülmələri, bax budur, karbon-karbon 3. Sonra hidrogenlər S orbitaldır, S orbitaldır. Və burada karbon S hidrogen örtülməsi var, hibrid S örtülməsi də 2. Başqa da burada rabitə yoxdur. Yəni məsələn bax bu karbon xlor olsaydı deyərdik, bu pi rabitə olsaydı deyərdik, bu H xlor olsaydı deyərdik, amma bunlar heç biri yoxdur burada. Ona görə doğru cavab 2 və 3 D variantı olacaq. Bax bu yenə karbon-karbon rabitəsinə uyğun gəlir. Yəni hibrid sigma. Bu 2 olacaq. Üzvü birləşmələr, məsələn, karbon bir dənədir deyə bunu götürmürük. 2 karbon. Bunlar asetilində və etilində olan karbon-karbon sigmaları. Pilər yox, sigmalar. Oradakı pilər bu şəkildə göstərilir. Cavab 2 və 4 D variantı. Molekulda eyni sayda CH rabitəsi olan maddələr seçin. Burada diqqətli olmalıyıq. Deyə bilmərik H sayını ilə götürək. Xeyr. Karbohidrogenlərdə götürə bilərsiniz. Məsələn, etilen CH4'dür. Metan CH4'dür. Burada olan hidrogenlər hamısı karbona birləşir. Yəni CH rabitəsi yaradır. Bu doğrudur. Amma məsələn, qarışqa turşusunda
2 hidrogen var, gördüyünüz kimi. Onun biri CH rabitəsi yaradır, biri OH rabitəsi yaradır. Sirkə turşusunda 4 hidrogen var. Onun 3'ü CH rabitəsi yaradıb, biri OH rabitəsi yaradıb. Ona görə burada doğru cavab 1 və 4 olacaq. Sonra CH reaktör enerjisi 1 mol reaktör enerjisini hesablayın. Propan formulunu burada yazmışdım. Onu gətirim aşağı. Bəli. Bunları silək. İndi burada karbon H rabitələri 100 verib bir rabitənin 1 mol karbon H rabitəsinin rabitə enerjisini verir və burada görürük ki 8 mol var. Bunu 8-ə vuracağıq. 800. Karbon siqmaların isə veribdir 85, 2 dənə var. Bunu da 2-yə vuracağıq. Eləcə 170. Toplam da olacaq 970. D variantı. Kovalent rabitələrin sayı bayaq dedim. Mərkəzi atomun valentliyinə uyğun götürəcək. Və bunu da 6-nı 3-ə vurduq. 18 eləyəcək. İyon rabitələr isə 2 üçün 6 olacaq. X böl Y nisbətin 3 eləyəcək. Bu heç öz yerində. Digər bunun qaydası, yəni iyon yenə də eynidir, amma kovalenti. Metalın indeksin valentinə vurduq. 3, 4, 12, 24 və kovalent iyonu çıxdıq 6, 18. Bax, belə də tapa bilərsiniz. 18 bölü 6 da 3 eləyəcək A variantı. Yenə kalsium, xlor 2O6 deyim mən buna, rahat olsun. Burada kalsium 2 valentlidir, 2 iyon var. Kovalent isə istəyirsiniz burada xlorun 5 valentli olduğunu görə bilirsiniz. 5 gün 10 kovalent var deyin. Ya da həmişə öyrəndiyimiz yolla oksigen vurduq, 12 ümumi rabitə var. Ümumidən 2 iyonu çıxırıq, 10 kovalent var. Deməli, yenə də kovalent bölü iyon nisbətini istəyir. Kovalent 10, iyon 2, 5 olacaq. Oksidləşmə dərəcəsi adətdə oksigen mənfi 2 yazdıq, hidrogen müsbət 1, 4, 2, 8-dən bu 2-nin çıxdıq müsbət 6. Manqol mənfi 2, müsbət 4. Mənfi 2, müsbət 1, müsbət 7. D variantı. Sonra sigma rabitənin əmələ gəlmə. Sigma bir yerdən örtülmə. Bax, bir yer görürsünüz, sigma. Yəni, sadə şəkildə bir yerdən. Yəni, bu bir yer məsələsi deyil də. Fəzada bu biraz mürəkkəb. Sadəcə indi şagirdin görüb rahat tapa biləcəyi şəkildə deyirik. Məsələn, bu görürsünüz, 2 yerdən örtülmədir. Bu pi. 1, 2, 3 olacaq. B variantı. Eller-Venn diaqramı. Deməli, tərkibində donor akseptor mexanizmi. Bəli, donor akseptor CO, H3O, NH4 müsbət, bir də, yəni NH4-lü formula, bir də transkripsiya görəndə götürün. Donor akseptor rabitə var, bəli, 1-ə getdi, 1 ortaya getdi. Oksigen 3 valentlidir, hər ikisində oksigen 3 valentlidir. 2 də var, 2 pi rabitəsi var. CO-nun quruluşu belə idi. Bəli, 2 pi var, bura gedəcək. Amma H3O-da quruluş belə idi. Pi yoxdur. 3 sigma rabitəsi var. CO-da 1 sigma var. Amma H3O-da 3 sigma var. Bura gedəcək. Deməli, 3, 4, 1, 2. Y variantı. Rabitənin sonları bitdi. Növbəti izahda kimyəvi reaksiyanın təsnifatını izahlarını verərik. Bu qədər. Sağ olun.